Herkese salamlar. Düşünce gücünə dair video seriyamızın ikinci videosuna çox xoş gəlmisiniz. Videonun başlığından gördüyünüz kimi bu videoda sizinlə birlikdə manifest nədir, manifestlə dua anlayışları arasında fərqlər və oxşar cəhətlər nələrdir? Biz ümumiyyətlə manifest deyəndə, manifest etmək deyəndə dindən uzaqlaşmaqmı anlamına gəlir, yoxsa nə anlama gəlir? Bu mövzular ətrafında mənim baxışım nədir və necədir, onları sizlərlə bölüşəcəm. Videoya keçməmişdən öncə sizdən xahişim, əgər hələ də kanalıma abunə deyilsinizsə, mütləq şəkildə abunə olun. Bu seriyanın birinci videosunda mən sizlərlə manifest etməyin düzgün yolları, manifest edərkən nələri səhv edirik, onlar haqqında danışmışdım. Və həmin video eyni zamanda mən bilirsiniz vloqlar da paylaşıram gündəlik olaraq və vloqlarıma da gələn müəyyən rəylərə görə mən qərara aldım ki, elə ikinci videonu məhz bu mövzuda çəkim. Bu videonu çəkməyimə səbəb olan şərhlər manifest şirkdir, əstəğfurullah, siz Allaha şirk qoşursunuz istiqamətində olan şərhlər idi. Amma bir çoxları deyir ki, mən Allaha inanaraq manifest edirəm. Bəs bu necə olur? Ümumiyyətlə mən bu şərhlərin hamısını oxuyandan sonra başa düşdüm ki, biz eyni sözü desək də, hərəmiz bu söz haqqında fərqli düşüncələrə sahibik. Ona görə də dostlar, bu videoda istəyirəm ki, 3 əsas suala cavab tapaq. Manifest ümumiyyətlə nədir? Niyə görə bəzi insanlar bunu Allaha şirk qoşmaq adlandırır və eyni zamanda çəkim qanunu necə işləyir? Videonun əsasına başlamamışdan əvvəl onu demək istəyirəm ki, yəni mən din xadimi, din alimi, din üzrə hər hansı bir sahədə fəaliyyət göstərmiş bir şəxs deyiləm və mənim fikirlərim sadəcə mənə məxsus. Bu videoda isə mənim din hökmü vermək əstəğfurullah niyyətim qəti şəkildə yoxdur. Sadəcə bu mövzunu necə başa düşdüyümü və niyə görə belə düşündüyümü sizə izah etmək istəyirəm. Əgər siz də bu mövzuda çaşqınlıq yaşayırsınızsa və yaxud yaşamısınızsa, çox xahiş edirəm ki, videonu sonuna qədər izləyin. Heç kəsi ittiham etmədən öncə. Mənə görə problem manifest sözündə deyil, o manifest sözünə yüklənən mənadadır. İlk sual, manifest nədir? Mənə görə manifest Allahın ona verdiyi, yəni Allahın insana verdiyi düşüncə, təsəvvür və iradə gücündən düzgün istifadə edərək öz məqsədlərini və istəklərini düzgün bir şəkildə aydınlaşdırmasıdır. Yəni manifest mənə görə möcüzə gözləmək deyil. Manifest sadəcə oturub xəyal qurmaq, yazılar yazmaqdan ibarət deyil. Manifest düşüncəni, niyyəti və əməli eyni istiqamətə yönəltməkdir. Mən məqsədimi müəyyən edirəm, yazımı yazıram, özümü artıq o enerjidə hiss eləyirəm ki, bunların hamısını mən detallı şəkildə birinci videoda onsuz da izah etmişəm. Özümü o məqsədə hazırlayıram, çalışıram, əməl eləyirəm, hər hansı bir iş görürəm. Yəni bunun üçün mən hərəkət edirəm. Amma nəticənin sadəcə Allahın izni ilə olacağına inanıram. Bəzi insanları həqiqətən də qınamıram. Niyə görə? Çünki sosial mediada çox səhv anlayışlar yayılıb. İndi kimə görə düz ola bilər, kimə görə səhv ola bilər? Mənə görə məsələn bu hissə səhvdir. Məsələn, kainatdan istə. Kainat nədir ki, sən ondan istəyəsən? Mən istəyirəm sadəcə olaraq Allahımdan. Amma Allahın mənə verdiyi bu düşüncə gücü, bu enerji, bunlar danılmaz şeylərdir. Yəni gedin kuantum fizikasını oxuyun, gedin bu istiqamətdə elmi araşdırmaları açın, oxuyun. Özünüz də görəcəksiniz, hər şey enerjidir, hər şey enerji dalğalarıdır. Adicə İslam dininin özündə belə təsəvvüf adlanan bir anlayış var. Ümid edirəm ki, düz deyirəm mən bu anlayışı. Əgər səhvlərim varsa düzəldin, yenə deyirəm, mən nələrisə iddia etmirəm. Oxuduqlarımı və analizlərim nəticəsində mən bunları sizlərlə bölüşürəm. Təsəvvürün əsas məqsədi insanın qəlbini, beynini, düşüncələrini daha pozitiv istiqamətə, daha düzgünlüyə yönəltməyidir. Yəni bizdə təkcə ağzımızdan çıxan sözlər deyil. Bu bildiyim qədərilə dinimizdə də var ki, ağzımızdan çıxan sözlər dua hökmündədir. Amma təkcə ağzımızdan çıxan sözlər deyil. Deyir ki, sən düşüncələrində, qəlbində, indi orada qəlb deyir, qəlbdə olan düşüncələrinə də sən fikir verməlisən. Təkcə əməllərində deyil, öz qəlbində, düşüncələrində də düzgün və doğru insan olmağa çalışmalısan. Niyə görə bəzi insanlar manifest deyəndə əsəbləşirlər, gərilirlər, ay siz şirk qoşursunuz deyirlər. Sosial mediada bəzi videolarda mənim də qabağıma çıxır və mən də qıcıqlanıram ki, bu nə deməkdir? Misal üçün, otur bütün günü yaz, səhər yaz, axşam yaz, amma demir, əməl et, məqsəd qoy, onun üçün çalış, bunları demir. Deyir, kainatdan istə, arzula, bu ritualı elə, onu elə, o texnikanı elə.
Amma məğzində başqa bir şey yoxdur. Əgər siz manifest deyəndə, manifest etmək deyəndə mərkəzə özünüzü qoyursunuzsa, yəni mən bunu elədim, mən ən yaxşısını bilirəm, mən bunu istəyirəm və mən bunu manifest elədim deyirsinizsə, bu Allaha şirk qoşmağa bərabər ola bilər. Yəni burada ehtiyatlı olmaq lazımdır. Həqiqətən də məncə bu hissə həqiqətən təhlükəlidir. Amma yox, sizdə o güc, iradə var. Bunu Allah sizə verib, Allah sizə bəxş edib. Bunu bilirsiniz və bunu beyninizə gətirirsiniz və Allahın sizə verdiyi bu nemətlərlə siz həyatınıza gözəl şeyləri çəkmək üçün çalışırsınız. Qarşınıza məqsəd qoyursunuz. Öz enerjinizi, nə bilim, müsbət yönə yönəldirsiniz. Bunun üçün nələrsə eləyirsiniz. Məsələn, enerjini daha da aktivləşdirmək üçün tam yazı texnikaları eləyirsiniz. Burada günah, burada Allaha şirk qoşmaq deyilən bir şey yoxdur. Və siz nəticəni də Allahdan gözləyirsiniz. Yenə də nəticə də Allahdandır. Əgər Allah onu sizin üçün xeyirli buyurursa, xeyirli bilirsə, onu onsuz da sizə verəcək. Amma ola bilər ki, Allah sizə sizin istədiyiniz o şeyi başqa formada versin. Ola bilər, mən bunu əvvəlki videomda da demişəm. Yəni bəziləri başqa yönə yönəltmək istəyir, bəziləri bilmirəm, mənimi pis çıxartmaq istəyir. Bircə o şey demək istəyirəm ki, heç kəsin Allahla yaxınlığını siz nədənsə bilə bilmərsiniz. Mənim Allahla olan bağlılığımı, ona qarşı olan sevgimi, istəyimi, nə bilim, həqiqətən o bağlılığımı siz heç vaxt, heç bir şeylə bilə bilmərsiniz. Yəni mənim bugün burada oturub bunları danışmağım Allahın izni ilə olan bir şeydir ki, mən bunları sizlə belə bir şəkildə bölüşürəm və bu qədər insan mənə baxır, nələrsə öyrənir. Buna görə isə Allahıma sonsuz şükür eləyirəm və sonsuz təşəkkür bildirirəm. Manifest eləyəndə belə, yazı texnikalarında belə, məsələn yazırıq da, nələrsə mən demişəm də, daha doğrusu o texnikaları tam sizlə hələ bölüşməmişəm, gələn videolarda bölüşəcəm, çünki bu mövzu, bu videonun mövzusu deyil. Məsələn, elə beyin dalğaları var ki, həmin beyin dalğalarında biz olanda və həmin anda nələrsə xəyal eləyəndə, nələrsə yazanda olmuş kimi onların reallaşması daha tez olur. Misal üçün, mən yazanda belə, o texnikaları eləyəndə belə, o manifest texnikalarını eləyəndə belə, məsələn, səhərdir, axşamdır, bunları eləyəndə belə, mən orada yenə də Allahıma təşəkkür eləyirəm. Ən sonda mənim o möhür kimi yazdığım şey Allahıma təşəkkür və şükür duyğusudur. Və Allaha olan təşəkkür və şükür heç vaxt pis ola bilməz. Yəni bunu kim belə Allaha şirk qoşmaq kimi adlandıra bilər? Kim əgər bunları elə bir şəkildə adlandırırsa, mənə görə o insan, siz də məni bağışlayın, amma həqiqətən də belə deyəcəm, mənə görə o insan həqiqətən də cahil insandır. Dəyişikliklərə heç açıq insan deyil, ümumiyyətlə heç nədən xəbərdar olan insan deyil. Xəbərdar olsa belə yenə də o qıt düşüncəsində qalacaq və deyəcək yox, çünki dirənc göstərir. O insan dəyişimə açıq deyil. Elə dirənc göstərir ki, nədir, elə budur. Bundan başqası yoxdur, başqası da yalandır, başqası şirkdir, nə bilim, başqası belədir, elədir. Yəni mən manifest etmək deyəndə sadəcə olaraq Allahın yaratdığı möhtəşəm sistemi anlamağa çalışıram və bunu da müəyyən qədər sizlərə ötürməyə çalışıram. Əksini düşünmək istəyənlər varsa, çox xahiş edirəm, ümumiyyətlə məni izləməsinlər və bundan sonra da videolarıma heç baxmasınlar. Öncədən danışdıqlarımın hamısını bir-iki cümləyə sığdırsam bunları deyə bilərəm ki, əgər insan manifesti mən istədim oldu, mən bunu belə elədim, kainatdan istədim və yaxud da mən enerjimi belə elədim, yəni mən deyərək eləyirsə, bu ego və təkəbbürdən başqa bir şey deyil. Bu isə bizim dinimizdə həqiqətən də zid olan bir şeydir. Çünki biz nə istəyiriksə Allahdan istəməliyik və eyni zamanda elə onları bizə yetirən də, nəticəni bizə verən də Allahın özüdür. Ona görə də mənim üçün manifest və dua anlayışları bir-birinə zid anlayışlar deyil, əksinə bir-birini dəstəkləyən anlayışlardır. Ümumiyyətlə bu mövzu çox dərin bir mövzudur. Danışsam saatlarından danışaram. Hətta bu danışıq kimi yox, belə debat kimi də aparılmalıdır. Çünki hərənin bu mövzuda cürbəcür fikirləri var. Amma mən bu mövzunu çox da uzatmaq istəmirəm. Mən sadəcə olaraq istədim sizə izah eləyim ki, manifest yəni mən nəyi nəzərdə tuturam? Mənim dua, manifest, Allah, din, anlayışlarım necədir bu istiqamətdə? Bunları sizlə bölüşüm. Sizi maraqlandıran bir mövzular, sizi maraqlandıran suallar varsa çox xahiş edirəm, rəylərdə yazın.
Çünki bundan sonra gələn videolar, yəni bu seriyanın davamı olan videolar sırf sizin istədiyiniz mövzular və bilmək istədiyiniz sualların cavabları istiqamətində formalaşacaq. Videomuzun birinci hissəsində danışdıq manifest nədir, niyə görə bəzi insanlar bunu şirk kimi adlandırır, necə başa düşürlər, mən də öz fikirlərimi dedim. İndi isə videonun keçirik ikinci hissəsinə. Çəkim qanunu necə işləyir, necə düzgün şəkildə manifest eləməliyik, bunu mən sizinlə birinci videoda danışmışam. Ona görə indi uzun-uzadı danışmayacağam. Amma bir şey var ki, mənim keçən videomun altına bir neçə rəy belə bu şəkildə idi. Ona görə istəyirəm bu mövzuya indi toxunum. Məsələn, bir neçə şəxs yazırdı ki, bəs mən filan maşını istəyirəm və bunun üçün manifest eləyirəm, dua eləyirəm, niyyət eləyirəm, indi hər necə adlandırırsa. Amma içdən içə də inanıram ki, daha doğrusu düşünürəm ki, mənim 500 manatlıq aylıq maaşım bu maşını almağıma dəstək olmayacaq. Yəni mən bu 500 manatlıq maaşla bu maşını Allah bir bəlkə də 15 ilə alaram. Mən tezliklə bu maşını ala bilməyəcəm. Bəs mən bu düşüncələrimlə nə edeyim? Baxın dostlar, burada bizə əsas lazım olan bir hissəyə toxunuram. Keçən videoda demişdim, amma yenə də altını belə xətt çəkərək danışıram. Biz bir şey istəyəndə, o şeyi arzulayanda, manifest eləyəndə, yenə deyirəm, hərə bir cür adlandırır. O şey haqqında manifest eləyəndə biz necə dedim əvvəlki videoda, layihələndiririk, özümüzü artıq elə bilmiş kimi hiss edirik. Sanki maşınımızın açarları misal üçün stolun üstündədir. Düşünürük ki, artıq bu maşın bizdədir və bu düşüncə varsa sizdə ki, mən 500 manat maaş alıram, mən bu maşını necə alacağam? Bu düşüncələr qəti surətdə olmamalıdır. Bəs yaxşı, necə eləyim ki, bu düşüncə məndə olmasın? Axı var bu düşüncə məndə. Deməli, hələ siz ümumiyyətlə özünüzü axışa buraxmağı bacarmırsınız. Siz özünüzü mütləq şəkildə axışa və gedişata buraxmalısınız. Bu məqamda nə etməlisiniz? Sizdən asılı olan və olmayan şeyləri bölməlisiniz və bunları dərk eləməlisiniz. Məndən asılı olan nədir? Misal üçün, mən məqsəd qoydum, bunu istəyirəm, düzdürmü? Məqsəd də elə qoymalıyam ki, utopik olmasın. Məsələn, mən 1 milyon dollarlıq maşın. Onsuz da yəni mən beynimdə belə pis çıxmasın, bilirəm ki, mən elə maşın ala bilməyəcəm də. Yəni istəyir bu maaş olsun, istəyir olmasın, gərək nə bilim, necə bir möcüzə olsun ki, mən o 1 milyonluq maşını gedim alım. Bunu mən belə məsələn dərk eləyirəm ki, bu mümkün deyil. Amma misal üçün 50 minlik maşın ala bilərəm. Mənim üçün məsələn mümkün olan bir şeydir. Amma bu dəqiqə yoxum da, 50 min heç hardan gələcək onu da bilmirəm. Aylıq gəlirim də bəlli bir limitdədir. Yəni mən bilirəm ki, aylıq müəyyən qədər pul gəlir mənə. O belə ona çatmayacaq. Amma mən nə edirəm? Məndən asılı olanları düşündüm, məqsədimi qarşıma qoydum. Məqsədim də müəyyən qədər əl çatandı. Okay. Məqsədimi qoyandan sonra mən çalışıram, nələrsə eləməyə başlayıram, iş görürəm, gördüyüm işi daha yaxşı görürəm, enerjimi müsbətə yönəldirəm və beynimdən mənfi şeyləri çıxardıram. Ay bu olmaz, şübhələr, qorxular, bunları maksimum bloklamağa çalışıram. Məndən asılı olmayan nədir? Onu müəyyən edirəm. Məndən asılı olmayan nəticədir. Mən onun mənə hardan gələcəyini, o 50 mini yığmaq üçün mənə hansı yolların mümkün olduğunu bilə bilmərəm. Bu məndən asılı olan bir şey deyil. Yəni elə ola bilər ki, elə qapılar sizə açılar. Bir də görürsüz zəng gələrsə iş təklifi gələr. Və yaxud filan layihəyə dəvət alarsınız. Məndə elə dəfələrlə elə bir şey olub ki, qarşıma məqsəd qoymuşam. Qarşıma qoyduğum məqsəd həqiqətən mən onu ala bilmərəm. Deyil mi? Maddi bir şeydən söhbət gedir bu dəqiqə. Bunun içində mən sizə sonraki etaplarda nə bilim sevgi, ailə həyatı, bunlar haqqında da manifestlər, düşüncə gücünə dair şeylər danışacağam. İndi hələ ki maddiyatdan danışıram. Məsələn, qarşıma qoymuşam tutalım ki, iPhone telefonunu almaq. O vaxt mən 450 manat maaş alırdım və mənim üçün 4000 manatlıq, 3000 manatlıq telefon almaq sual işarəsi altındaydı və mən də krediti almaq istəmirdim. İstəyirdim ki, nağd alım. Siz təsəvvür eləyin, mən başlayıram öz işimi, gördüyüm işi, əlavə heç nə axtarmıram. Gördüyüm işi gözəl bir şəkildə görməyə və mən başlayıram o sizə dediyim manifest texnikalarını eləməyə. Ki o telefonu belə şey eləyirəm, çəkilişimi belə aparıram, YouTube kanalımı açıram, o da elə YouTube kanalım yox. YouTube kanalımı açıram, mən axı o telefon lazım, necə çəkiliş eləyirəm, necə oynayıram o telefonla və s. və ilaxır təsəvvür edin belə şeylər. Özümü elə o halda hiss eləyirdim və günlərin bir günü mənə LinkedIn-dan bir təklif gəldi, xarici şirkətdən, remote bir iş idi. İndi çox o detallara girmək istəmirəm. Hansı ki mən 2 aya o telefonun pulunu toplaya bildim. Yəni bu həqiqətən də kiməsə görə möcüzə, kiməsə görə özün çağırmısan, kiməsə görə nəsə adlana bilər.
Mənə görə isə düşünürəm ki, düşüncə gücü və Allahın mənə verdiyi bir qismət idi ki, mən də o qismətdən yararlandım və istifadə elədim. Çalışıram ki, öz fikirlərimi daha dolğun şəkildə sizə izah eləyə bilim, amma yenə də hər hansı bir suallarınız yaranarsa mütləq şəkildə rəylərə yazın. Mən çalışacağam ki, sizlərin rəylərinə cavab verim. Gələn videoların mövzularını seçməkdə mənə köməklik etməyini sizdən xahiş edirəm. Ona görə fikirlərinizi və istəklərinizi mütləq şəkildə rəylər bölməsinə yazın. Bura qədər izlədiyiniz üçün çox təşəkkür edirəm. Gələn videoda görüşmək üzrə, hələlik.